Can Azərbaycan. Hər vaxtınız xeyirli uğurlu olsun əziz dinləyicilər. Hər birinizi salamlayırıq. İctimai Radionun efirində Can Azərbaycan verilişi başladı. Aparıcınız mənəm Pərvanə Nadirqızı. Bu gün də Can Azərbaycan deyərək daha bir mövzunu, həqiqətən maraqlı bir mövzunu sizinlə bərabər müzakirə edəcəyik. Qonağımızı böyük məmnuniyyətlə sizə təqdim etmək istəyirəm. Çünki qonağımızın adını eşidən kimi mən əminəm ki, musiqi sevərlər, xüsusilə musiqi cəmiyyətindən olan insanlar biləcəklər ki, biz nə danışa bilərik. Milli Konservatoriyanın eyni zamanda İncəsənət Universitetinin baş müəllimi Mahmud Salah bizim verilişimizin qonağıdır. Mahmud müəllim qaval ustasıdır, ustadıdır. Qaval ustadıdır əslində. Yəni ustası və ustadı olmaq anlayışları bir-birindən fərqlidir. Hə Mahmud müəllim, xoş gəlmisiniz bizim verilişimizə. Sizi də xoş gördük. Dinləyicilərimizi salamlayıram. Təşəkkür edirəm verilişinizə də dəvət elədiyim. Mənə elə gəlir ki, doğrudan da maraqlı bir söhbətimiz olacaq sizin kimi bir abunədim. Təşəkkür edirəm. Mahmud müəllim, ritm nədir ümumiyyətlə? Baxın, insan, ilkin insanların dünya görüşündə, təsəvvüründə bir ritm anlayışı var və biz bütün həyatımızı ritm üzərində bu günə qədər təsəvvür edirik. Hətta hər hansı bir işi çatdırmayanda deyirik ki, buna vaxtım yoxdur. Vaxtın özü də bir ritmdir axı. Təbii, əgər biz planetlərimizi nəzərə alsaq ki, biz elə günəş ətrafında bizim bugün dövr eləyən bizim qalaktikanın planetlərin onların hərəsinin öz ölçü vaidi, öz fırlanma dərəcəsi və zaman ritmik proseslə ölçülür. Yəni, onlar qeyri-mümkündür ki, hər hansı bir, deyək ki, yer kürəsi bir saniyə yox, mikron neçə saniyə yubanarsa yerindən tək anında və yaxud da mikron neçə saniyədən hərəkətini tezləşdirərsə, mütləq ya tsunami baş verəcək, ya böyük zərərlər, böyük təlafatlar baş verəcək. Və bu öz ritmdir. Aha. Yəni, ritmdən çıxmaqdır. Əgər bir insanın ürəyi xəstədirsə, ya işimiyadır, ya aritmiyadır, ya stenokardiyadır, təbii ki, xəstə olan ürək, ritmdən pozulan ürək artıq böyük bir xəstəliyə düşardırsa, o insan artıq fəaliyyətsizdir. Yəni, həyat fəaliyyəti onu zəifləyir. Deməli, hər bir insanın zaman fəaliyyəti onun ritmik hərəkəti ilə ölçülür. Hətta addımı, hətta yerişi, onun danışığı. Əgər mən bu günləri danışığım, mənim nitqimdə hər hansı bir hərəkət varsa, mən yerişim necə yeriyirəmsə elə də danışıram. Nə maraqlıdır. Yəni, bunlar bir-birindən həmahəngdir. Bəli, həmahəngdir. Mahmud müəllim, çox da uzağa getməyək. Elə gedək bizim Qobustana. Qobustan qayaları üzərində biz ən qədim insanların təfəkkürünü görə bilərik. Eyni zamanda Qobustan deyəndə qavaldaş həm də yada düşür. Çox gözəl mövzudur, mövzuya yaxşı toxunursunuz. Bu mövzulara bir çox alimlərimiz, hər kəsən öz fikri və yaxud da ona anlamıyla və yaxud da hər hansı bir mənbələrə istinad etməklə yanaşırlar. Amma belə bir şey deyək ki, əslində həqiqətən o qəvval daşları qədimdir. Aha. Daşların özü qədimdir, amma adı təzədir. Qəvval daşlarıdır. Yəni, qəvvalların ritualarda ətraf mühiti, açıq havada onlar o zamanında onlar o daşların üzərində çağırıb, o ritualları elədiklərinə görə, yəni qəvvallara aiddir. Onlar da sufi bir dərvişlərdir. Bir deyək, qəvvallar kimidir? Sufi dərvişlərdir. Aha. Yəni, o sufi dərvişlər ki, üç qismə bölünür sufi dərvişlər. Bunlar biri səmayilərdir. Yəni, görmüşük ki, onlar əks tərəfə, yer kürəsinin fırlanma dərəcəsini əks tərəfə fırlanaraq yerində rəqs edirlər. Bu, Türkiyədə də var bu səmayilər, Ərəbi ölkələrində də var. Var aşiqlər, o aşiqlər ki, onlar öz qəzəlliyyatında, şeiriyyatında. Füzuli kimi. Bəli, Füzuli, Nəsimi ən böyük sufi aşiqlərdir bunlar. Bunlar dərvişlərdir. Zamanında, Sovet zamanında düzdür, bir balaca əyintilərlə də versələr, yəni buna bir balaca xorda baxsalar, amma orada necə göstərirlər? Dərviş, yəni dərvişlərlə bir yerdə Nəsiminin qəzəlləri ifa olunur. Orada göstərmirlər qavallı, orada göstərirlər zərb ilə, alətlə. Zərb alətlə göstərirlər. Amma nədir orada? O qəzəllər həmişə mütləq ki, ifa olunaraq deyirlərdi. Onu da ifa eləyənlər özləri çalıb, dəf çalıb, dəflə həmin aşiqlərin şeirlərini, qəzəllərini Allaha yazılan, onun imamlarına, onun peyğəmbərinə yazılan, ülamalara yazılan qəzəlləri zikr edərkən qavalla ifa ediblər. Onlar da həmin qəvvallardır. Bu günləri xanəndələrin əlində tutduğu alətə qəvval deyirlər, özlərinə deyil.
Amerika onlar bəli, onlar əslində qavvaldır. Yəni qavval deyirik, dilimizdə bəziləri qaval da deyir. Yəni müəyyən bu deformasiyaya uğrayır. Mütləq deformasiyaya uğrayıb. Yəni ancaq bunun mahiyyəti var. Və o qaval daşının da mahiyyəti odur ki, qavvallar böyük rituallar eləyərkən özdəki qobustan hansı bir məkandadır, o daşlar hansı bir məkandadır? Təbii ki, qarşıdakı olan mələklər dağı var. O mələklər dağı ilə üzbəüz çalardılar və onlar böyük rituallar eləyərdi. O ritüallarda da o daşların üzərində çalardılar. Və daşlarla da böyük bir qəbiləni, özləri ilə böyük bir ritualı keçirərdilər. Və bu səbəbdən onun adı qəvval daşıdır. Amma qaldı ki, daşın özü qəvvala aid deyil, qəvvaldan çox-çox qədimləndir. Yəni 11 min illərdən o daşların tarixi var üstündə, üzərində. Hətta onu yerə qoyanda o səs vermir, gərək o hündürdə başqa bir daşın üstündə qalsın. Mütləq onun arxa hissəsində, yəni boşluq olmalıdır. Hava keçirməlidir ki, o səsin vibrasiyasını versin. Qaval ifaçılığı bugün xanəndə ilə bir növ, belə deyim də, assosiasiya olunur. Yəni, qaval deyəndə nədənsə ağlımıza xanəndə gəlir. Əslində isə qaval ifaçılığının öz tarixi var. Gəlin bu haqda danışaq, Mahmud müəllim. Mən bayaq qeyd elədim ki, xanəndələr bugün o qavvalın elədiyi formada qəzəllər oxuyurlar və həm də ifa edirlər qaval aləti ilə. Onlar daha doğrusu dəf aləti ilə, yəni onlar onu o alət ilə ifa eləyib bir yerdə, yəni bir növ qavvalların bənzətməsidir. Yəni onların elədiyi, onların özünə məxsus olan formasını xanəndələr ifa edir. Amma bu günləri həmin xanəndələr, yəni təkcə bu gün deyil, yəni bu günün 200-300 ilə sayıram orta əsrlərdən bu tərəfə, bu insanlar, bu ifaçılar qavvalın belə deyək elədiyini eləyirlər, amma onlar maddiyata, onlar çölə, dağa, daşa və bəni insana zikirlər edirlər. Yəni aydındır. Onlara ünvanlanıb. Bəli. Bu da ilahi olmadığına görə, yəni Allaha və Allahın ülamalarına və yaxud da peyğəmbərlərinə, imamlarına o zikirlər deyilmədiyinə görə ilahi sayılmadığından, ona görə onların üzərinə xanəndə deyil. Yəni xanələri oxuyan, xanələri yaşadan. Amma əlindəki tutduğu qavalı ona görə deyiblər ki, xanəndə aiddir ki, xanəndə bilinsin ki, o vaxtı ilə qavvalların zikirlərini bu insanlar eləyirlər. Amma onların bir balaca başqa forması. Müasir forması. Müasir forması. Deyirik nəyəsə yaxşıdır, əladır. Əslində burada məna çaları müəyyən mənada fərqlidir, çox yaxın, fərqli də olsa çox yaxındır, sadəcə üstünlük dərəcəsi var. Bir də var qaval, qaval da deyirik. Dəftə deyirik. Qəvvallar dəft çalardılar. Yəni qəvval o ifa etdiyinə görə bu alətə biz qaval deyirik. Bəli, qəvvalların bugünlər xanəndələr o ifanı qəvvallar formasında elədiyinə görə özünə qəvval deyil, onun əlində ifa elədiyi formaya qəvval deyirik. Yaxşı, indi bir şey də soruşum sizdən, Mahmud müəllim. Deməli, biz usta sənətkarlarımızın həyatına baxanda, tutaq ki, Cabbar əmidən də əvvəlki, yəni Qarabağ xanəndələr olsun, elə Bakı kəndlərində olan xanəndələrimiz olsun, onların o trioki deyirik, üçlük, onların müşayiət edən insanlar arasında bir qaval ifaçısında görürük. Mütləqdir. Bəs necə oldu ki, o qaval ifaçısı sıradan çıxdı? Bilirsiniz necədir? Sovet dönəmi təzə dağılanın dağıldığı zamanlarda, yəni 90-cı illərdə belə bir forma yaratdıq ki, muğam üçlüyü. Və soruşanda ki, muğam üçlüyü nədən ibarətdir? Kimdən dedilər? Xanəndə, tar və kamança. Xanəndə alətdir. Orada getməlidir qaval, tar və kamança. Orada 5 xanəndənin də ifası ola bilərdi. Yəni bunları müşahidə edən ansam, yəni biz simfonik orkestr deyəndə ya kamera orkestri deyəndə orada vokalistləri nəzərdə tutmuruq ki, vokalist 1 dənə ola bilər, 2 dənə ola bilər, 3 dənə ola bilər. Amma əsas idarə edən kimdir musiqini? Bütün bu hər şeyi idarə edən, hər şeyi canlandıran orkestrdir və onun vokalistin ifası artıq orada özünə məxsus olan, belə deyək də, insan dili üçün, insan dili ilə, yəni hər hansı bir var musiqi sözsüzdür, bir də var ki sözlə onun daha da qüvvəsi böyüyür. Onun deyir ki, qəzəllə deyicə onun mahiyyəti, onun fikri, rəngi, xarakteri daha da anlamlı olur. Yəni hər hansı bir qəzəli deyəndə hər bir qəzəlin özünün öz toxunacaq, istinad edəcək mənbəyi var. Yəni nəyə aiddir? Məsələ burasındadır ki, biz bu önəmdən sonra o üçlüyü elə də hesab elədik ki, üçlük xanəndə tar və kamançadan ibarətdir. Tar kamança alətdir və bunun əvvəlində qavaldır, qaval aləti. Və belə bir televiziyalarımızın da bir səhifi oldu o vaxtı, o zaman da yazırdılar. Məsələn, oxuyur filankəs, xalq artisti filankəs. Cabbar Qaryağda adına
Muğam üçlüyü. Muğam üçlüyü. Bəli. Baxırdın ki, orada deyirdilər, oxuyur filankəs xalq artısı və muğam üçlüyü. İfa eləyir, kimdir muğam üçlüyü? Elan elindir, olundu. İfa, tarda filankəs, filankəs o, kamançı da filankəs. Amma bəs qavalda, bəs bu üçlüyüdən danışılırdı axı. Oxuyur başqa şeydir. Müşahid eləyir, axı, ardıca yazılır, müşahid eləyir o oxuyanı. Deməli, orada xanəndənin də adı. Əgər xanəndə qavalını çalacaqsa, ifa eləyəcəksə, onun adı mütləq orada qeyd olunmalıdır. Qavalda xalq artisti filankəs, filankəsov, tarda filankəs, filankəsov, kamançada filankəs. Yəni, artıq bu üçlük bilindi ki, kimdən ibarətdir. Deməli, bunu mənə Qoçaq Əsgərov danışıb. Avropa sizin tələbəniz olub həm də. Yəni, Azərbaycan musiqisini çox yüksək səviyyədə dünyanın bir çox ölkələrində təmsil edir. Sizin tələbələriniz elə belə olmalıdır, Mahmud müəllim. Qoçaq müəllim deyir ki, Avropada ona irad bildiriblər ki, əgər sənin, indi axı xanəndələri müşahidə edərkən tar, kamançı olur, bir də nağara olur. Nağara da artıq dəbə minib. Deyirlər, əgər sənin nağara ifaçısı da varsa, sənin əlindəki bu qaval nə üçündür? Yəni, artıq ritim var burada. Bu qaval nə üçündür? Və Qoçaq müəllim adətən elə müşahidələr zamanı fikir verirsə, qavalsız oxuyur. Biz də qavalsız xanəndə görəndə bir təhər oluruq da, Mahmud müəllim. Fikir verəndə deyəndə ki, Pərman xan, mən təbii ki, onun o xarici ölkələrə mənimlə bir yerdə, yəni mənim vasitəmlə biz bir yerdə... Getmişsiniz hətta, təbii ki, olmuşsunuz bir yerdə. Onun ilki xaricdə mən bəlkə biraz mənim üçün yaxşı düşməz, amma hər halda özü desəkdir, daha yaxşı olardı. Onun ilk xarici ölkəyə o səfərini, onun xarici ölkədə tanıtmağında mənim böyük rolum var və mən ilk aparmışam onu qədim şərq kollektivi ilə. Və burada təbii o haqlıdır, düz də deyir, qaval tuta bilər əlində. Amma qaval ifaçısı olan zaman o qaval çala-çala, əgər ifaçı varsa orada artıq mani olarsa, təbii, onda sən kimə lazımsan və yaxud da ki, o orada oturan, əyləşən ya nağara çalan, ya qaval çalan kimə lazımdır. Əgər yoxdursa, təbii, o özünü müşahidə etməlidir. Onun ki, bu qaval alətinin belə bir xüsusiyyəti var xanəndə üçün. Bu, ikili sənətdir. Xanəndə ikili sənətdədir. Belə deyək, aşıq, saz çalır mı? Çalır. Bəli. Oxuyur mu? Oxuyur. Bəli. Əgər ifaçı, aşıq həm oxuyur, həm saz çalır. Elə saz çalanlar var ki, onun yanında instrumentalist saz çalanlar. Amma o deməkdir ki, o saz tutmur əlində. Tutur, sadəcə olaraq özünə tonika verirsə. Yəni, o dəmin saxlayır. Bəli. Amma ifaçı onun yanında ifasını eləyir. Saz alətinin ifaçısı ifasını eləyir. Yəni, bu aşıq sənəti, ikili sənət olur. Məsəl üçün, Avropada belə bir sənət var və yaxud da Cənubi Amerikada, Meksikalılar həm gitarada çalırlar, həm oxuyurlar. Braziliyada həm gitarada çalırlar, həm oxuyurlar. İspanlarda flamenqo ifaçısı başqadır, amma çalıb oxumaq da onlarda olur ki, həm ifa eləyir özü, həm oxuyur. Yəni, bu ikili sənətlər bir balaca qədim dövrdən bizə gəlib çıxan sənətdir. O da müəyyən bir aspektdən yanaşmaq olardı. Sanki qaval çalan deyirsiniz. Mən bir qaval çalanam. Azərbaycanda demək olar ki, professional qaval ifaçısı yoxdur. Mənim dərəcəmdə yoxdur. Yoxdur. Əfsuslar olsun. Əfsus. Düz yetişdirirəm, amma indi birinci ilk dəfə deyirəm bunu. Yetişdirirəm sadə, amma bilmirəm ki, o insan ona razı olacaq, gedəcək o sənətə, yoxsa yox, bəlkə də yox. Onun ki, belə... Bəlkə tələbat yoxdur. Yox, birisi, yox, birisi reklam yoxdur buna. Mahmud, mən bir məsələni deyim. Keçmiş zamanlarda, döyüşlərdə... Zərb alətləri Bəli. İfa olunardı Bəli. Çox güclü şəkildə, Bəli. Hətta qədim döyüşlərdə qarşı tərəf, o biri ordudakı musiqiçilərin, zərb çalan ifaçıların birinci öldürülməsinə əmr verərdi. Niyə? Çünki musiqi səsi kəsilərdirsə, demək ki, bir ruh düşkünlüyü yaranacaq və qalib gəlmə şansı da çox olacaq. Təbii. Bəs həmin o döyüşlərdə qaval da olurdu mu? Təbii dəflər olurdu. Əgər biz Peyğəmbər Salavatullah sallallahu əleyhi və səlləmin zamanında o döyüşlərdə çalınan dəflərlə ki, dəvələrin üzərində dəflərlə gedərdilər qabaqda. Müharibəyə, cəngə gedəndə. Məsələ burasında sizə bir maraqlı hadisə danışım. Mən Səmərqənddə bir neçə dəfə olmuşam. Yəni Şərq tərənələrində yeganə adamam ki, 5 dəfə mən müsabiqədə olmuşam. Getmişəm, həm iştirakçı kimi olmuşam, həm orada konfransda iştirakçı kimi getmişəm, bir alim kimi. Yəni nədən bəhs edəcəm? Orada Teymur, Əmir Teymurun deməli zamanında göstərilir orada nələr var, nələr yoxdur təbii muzeydə Səmərqənddə və orada mən bir neçə dəfə əhmiyyət verməmişdim. Amma sonuncu dəvə gedəndə mən bir şeyə əhmiyyət verdim. Gördüm, dedi ki, qoşunda bu, dedim, bəs bu nədir? Zərbə oxşuyur, belə dəbilqəyə oxşuyur, başda olan dəbilqə formasına. Amma üzü dəridir. Dedi ki,
yəni git mənə buyurdu ki, özü də bilmirdi ki, niyə görə. Dedi ki, o vaxtı hər bir əskər, hər bir süvari, istər yerdə olan əskər, həm at üzərində gedən əskərlərə, hamısında bunların qarşısında, yaxasında bu var idi. Və müharibəyə gedəndə bununla gedərdilər, döyəc deyərdilər. Və mən başa düşdüm ki, sonra Əmir Teymur niyə görə vahiməyə salırmış bütün qoşunları, qarşısındakı qoşunu. Əgər orada 3000, 30000 qoşun gedirdisə, onlar gedəndə atların səsindən əlavə hər kəsən buna bir dəfə döyəcdəsə bu 30000 adam. Onun səsi neçə kilometrdən elə bilir ki, bura 300000 nəfərlik, 3 milyonluq qoşun gəlir. Yəni bu vahimə gəlirdi və o dəflərin çalınması, cənglərin çalınması vahimə yaradırdı o qarşıdakı düşmənə qarşı. Bax, ona görə də bu dəflər çalınırdı. Böyük dəflər, böyük koslar, dəvələrin üzərində böyük koslar çalınardı, xırda koslar çalınardı. Yəni, bunlar hamısı boşdan deyil. Tarixi. Yəni, bu əsası var idi. Bu günləri biz hünərpərvərlik musiqiləri oxuyanda nə edirik? Əsas orada nəyə fikir veririk? Zərb alətlər. Ancaq zərb alətlərinə, böyük marş ifalarına, zərb alətlərinin döyülməsinə və yaxud da ki, cənglər eləyisə, böyük festivallar eləyisə, mütləq orada nə edirik? Məsəl üçün, mən adını çəkəcəm, Natiq Şirinov, xalq artistimiz. Məsəl üçün, o böyük bir olimpiyadada niyə orada o ritmlərlə cəng elədilər? Yəni, olimpiyada başlamamış o cəngi göstərdilər. Sonra atəşfəşanlıq olanda artıq o daha da qüvvətli, daha da əzəmətli oldu. Yəni, bunlar faktdır. Aydındır. Əziz dinləyicilər, bir daha xatırladım ki, musiqişünas Mahmud Salah bizim verilişimizin qonağıdır. Can Azərbaycan davam edir. Can Azərbaycan. Mahmud müəllim, deməli, qaval dairə formasındadır. Yəni, dəf. Siz hər dəfə mənə düzəliş edirsiniz, amma bizim artıq dilimiz öyrəşir. Biz bu günləri Azərbaycanda qəbul edirik ki, bu qaval alətidir. Qaval alətidir, bəli. Salist olduğuma görə mən dəf çalıram. Dəf dairə formasındadır. Bunun hər hansı bir mifoloji dünya görüşü ilə bağlılığı var mı? Bunu necə izah edərdiniz? Mütləqdir. Siz fikir verirsiniz, dərvişlər niyə daha çox nağaralarda, koslarda ifa eləmədilər, dəflərdə ifa elədilər? Və yaxud da bu günləri dərvişlər var. Yəni, qədim dərvişlər Türkiyədə məzhər çalardılar. Bu günləri bəndir çalırlar. Və yaxud da ki, İran zonasında sufilər dəflər çalırlar, iri dəflər çalırlar. Və onların saçaqları, onların üzərində halqalar. Yəni, bunlar heç də öz başına bəzək üçün deyil ki, bu mini maşın deyil ki, bunu bu günləri 4 dənə işıq qoyuram, sabah 15 dənə işıq qoyuram. Hı-hı. Yəni, bu o deyil. Yəni, bunun hər bir ifanın özünün dərəcəsi var. Və ifanın özündə bir yenilik gətirən hər bir ifaçı nəsə eləyərsə və yaxud da ifasında yeni nəsə çatışmayan, yəni ifasında var, amma ifa elədiyi alətdə nəsə çatışmırsa, mütləq ona əlavəsini eləyir ki, onu da səsləndirsin. Yəni bu, təbii ki, bu dairəvi olmalıdır, bu dairənin də məqsədi var. Bu dairə elə qavalın özünə baxsaq, diqqət versək, dəfin özü günəşin rəmzidir. Ritm özü istilikdir. Əgər ritm yoxdursa, istilik batdı, getdi. Hərəkət yoxdursa, əgər biz bir balaca hərəkət eləyən kimi istiləşirik. Baxmırıq ki, böyük dərəcədə şaxta var, biz qaçırıq, istiləşirik. Yəni, bu bizim qanımız qaynayır. Yəni, bu qanı qaynayanda hərəkət edir, qanın dövriyyəsi nə baş verir? Bütün orqanizmi hərəkətə gətirir və bütün orqanizmin formasını. Bu bir orqanizmdir ki, bizim qalaktika, günəş ətrafında olan bir qalaktikadır. Hərəsi bir orqanizmdir. Bunlar olmasa günəş ətrafında. Bizim bugünkü Allahın bəşər üçün, yalnız bəşər üçün, insaniyyət üçün yaratdığı bu yer kürəsi məhv olub gedib. Yəni, qavalın dairə formasında olması da məhz o anlamdadır. Məhz o anlamdadır. Bu günləri kamançaya baxanda, kamançanın üzərinə hansı dərini vururlar, bunu kamança çalanlar çox yaxşı bilirlər ki, həmişə naqqa balığı vurardılar. Niyə? Qaval dərisindən, qavala da naqqa balığı vurardılar dərini. İndi bu günləri yoxdur o dərilər, bu gün keçmiş sintetik, yəni məmulatlara, amma bunun məqsədi var idi. Və bu günləri qavalın özünün rəmzi elə kamançanın üzündə dairəsindədir. Bu günləri qavalın bir rəmzi də tarın, balaca çanağında bir rəmzindədir. Bütün musiqi alətlərində bu günəş rəmzi var. Bəli, günəş rəmzi hamısında istifadə olunur. Əgər o günəş rəmzi yoxdursa, artıq o bəşərin musiqidən kənardır. Burada maraqlı bir dinləyici sualı var. Deyir ki, xanəndələrimiz qavalların üzərlərində bəzən müxtəlif şəkillər həkk etdirirlər. Mən onun tərəfdarı deyiləm. Çox vaxtı bizim gözəl şairimiz,
Şəhriyarın şəklini vururlar İranda dəriyə, satmaqdan ötəri, satış eləməkdən ötəri. Mən tələbəyə irad edirəm ki, onu gətirmisənsə o qavalı, onu as evdə gözəl Şəhriyarın şəkli var. Sən onun üzünə niyə döyəcdirsən ki? Bu bəlkə də bilərəkdən olunan bəzi şeylərdir. Bəlkə də müəyyən o. Bilirsiniz, bunlar hamısı bizim sənətimizə başqa yönündən belə deyək də sətir altı təsdiqlərdir. Biz özümüz dərk eləməliyik ki, mən atamın şəklini qoyub qavalın üstünə çalaram mı onun üzərinə? Nə qədər mən onun üzünə sillə vurmalıyam? Olmaz. Dinləyicimizə artıq aydın oldu bu sualın cavabı. Deməli, burada var, qaval barmaqlarla ifa olunur və onun üzərinə bayaq sizin dediyiniz o söhbətdir. Nərə balığının dərisi çəkilir. Hələ də çəkilirmi belə? Yox, belə qavallar hələ də var mı? Nərə balığı deyil. Nərə balığı deyil, dərisi deyil. Nərə deyirlər indi onu kimsə səhv deyib, o naqqa balığı. Naqqa balığı da bataqlıq balıqlardır. İndi Xaldan tərəfdə yaşayanlar daha çox bilər ki, Neftçalada, Xaldanda. Bu ətrafda daha onlar çox olurlar. Yayın istisi vaxtı gölməçələr suyu çəkiləndə naqqa balıqlar, bığlı balıqlar da ağzı yenir. Onlar qalılabılar da həmin o balıqlardır ki, onun əti yeyilməz, sümüksüz balıq, bax o balıqdır. Haram deyilən balıqdır. Aha. Həmin balıq bəs onun dərisindən niyə qaval? Həmin balıq dərisindən qaval cəlməyin onun bir məqsədi var. Həmin o balıqdır ki, Quran-ı Kərimdə Yunus peyğəmbərin gizlətdiyi, onun mədəsində gizlənilən balıqdır. Yəni peyğəmbər Allah Taala tərəfindən o balığın mədəsində gizlədildi ki, ona toxunmasınlar. O bir müddət onun içində qaldı. O mədəsində qaldı. Həmin balığın da əti yeyilməz. Sadəcə olaraq o naqqa balığının qaval alətinə çəkilməsi, indi biz deyərik ki, keçi çəkək, quzu çəkək, yəni halal ətlərdir və yaxud da naqqa balığının məqsədi var idi. Yəni, əvvəla naqqa balığı tam şəffaf dəridir. İkinci, sinədə qoyan kimi o öz-özündən qızır. Qızır, bəli. Yəni, insan istiliyindən o dəqiqə qızır. Onun ki, o dərinin həssaslığı var. Onu əllə qızdırmaq olur. İndi bu saat texniki vəsitələrlə və yaxud da ki, o vaxt kimsə, indi yaşlılarımız bilirdi, ən çox da qız toylarında, qadın toylarında, mən də uşaq olmuşam, gedmişəm nənəmlə o toylara, orada maşınka deyərdilər, o üç gözlü neftlə, ağır neftlə işləyən, onu yandırardılar ki, hava soyuqdur, o qızmır, qabağın səsi düşür, onu qızdırardılar onunla. Amma biz efirlərə çıxmamışdan qabağa, ya səhnəyə çıxmamışdan qabağa, mən həmişə qoyardım, sinəmə söküyərdim, onu öz istiliyimlə qızdırardım və səhnəyə çıxanda o istilikdən hava sərin hava dəyirdikcə soğuq hava, o zilləşərdi qabağa. Yəni o balıq dərisi tez bir zamanda qızmağı var, tez bir zamanda həssaslığı var. Ona görə də o naqqa balığına, nərə balığına heç kim əlini sürtə bilməz, cadar-cadar eləyər insanın əlini. Siz danışırsınız, mən bir məsələni istəyirəm danışım. Buyurun. Bunu ilk dəfədir ki, danışıram. Deməli, Ramiz Hacıyev adlı bizim bir sənətkarımız olub. Yəqin ki, bəlkə də tanınmışsınız, sağlığında görmüşsünüz. Bəli. Məşhur bir mahnı var, Ay Çiçək mahnısı. Ukraynalı şairin sözlərinə yazılıb. Şairin sözləri deyil, Nəbi Xəzrin. Nəbi Xəzri tərcümə idi bu sözləri. Həmin mahnı ilə populyarlaşan bizim bir çox muğam dəstgahlarımızın ifaçısı. Gözəl sənət... Bəli. Ramiz Hacıyevin çox gözəl bir qavalı var. Günlərin bir günü Ramiz müəllimin xanımı, Almaz xanım, mənimlə həm söhbət oldu, təsadüfən dedi ki, biz bu qavalı satmaq istəyirik. Deyəndə yadıma düşdü ki, bizim sənətkarlarımızdan biri, adını çəkmək istəmirəm, xalq artistlərimizdən biri, xanəndələrimizdən biri, həqiqətən səsi çox gözəl, həm də ifası baxımından, şəxsiyyəti baxımından seçilən bir insan, onu da deyim. Bir dəfə mənimlə söhbət edəndə demişdi ki, mən özümə yaxşı bir qaval almaq istəyirəm, amma ən yaxşı qaval Ramiz Hacıyevin qavalıdır. Görəsən, bilmirəm onun ailə üzvlərindən kim var, o bir məsəl var, Mahmud müəllim, yanlış da bir naxışdır və təsadüfən də Ramiz müəllimin həyat yoldaşı ilə həm söhbət olmuşam bu söhbətdən bir ay sonra və Ramiz müəllimin həyat yoldaşı deyir ki, biz bu qavalı satmaq istəyirik. Bəli, mən həmin xanəndəyə dedim ki, sizin axtardığınız qavalı tapmışam. Gedin, alın. Və belə olub ki, razılaşmayıblar. Sonra mən Almaz xanımla əlaqə saxladım. Başqa bir mövzu ilə bağlı idi, Ramiz müəllimin yaradıcılığı ilə bağlı və söz arası soruşdum ki, nə oldu qavalın axırı? Dedi, bilirsən Pərvanə, mən o qavalı özüm yavaşca səsləndirdim və mənə elə bil ki, Ramizin səsi gəldi mi qulağıma, ya nə isə. Bilirsiniz, bunlar əlbəttə ki, insan inancıdırmı, düşüncəsində olan bir şeydir. Amma yaxşı qaval, bax bugün, nəyə görə, bax, bu mənim üçün hələ də sual işarəsidir, Mahmud müəllim. Niyə həmin xanəndə deyirdi ki, məhz o qaval? Yaxşı qavalın keyfiyyəti
Nədə ölçülür? Gəlin mən sizə bir başqa bir yöndən buna yaxınlaşaq. Əvvəla biz bilirik ki, qəvvallardan qabaq şamanlar olub, şamanlar da. Yəni bu dəf alətlərindən çalıblar. Düzdür, indi bu saat qara şamanlar, ağ şamanlar bu günlər Sibirdə daha çoxdur, amma əsl şamanlar zamanında bunlar elə sufilikdən qabaq, yəni qəvvallardan qabaq o gəlmə, o qəvvallara gələn, süzülüb gələn ifalar var ki, onlar ilahi ifalar eləyərdilər, rituallar və o rituallarda nə baş verərdi? Deməli, o həmin o şamanlarda belə bir xüsusiyyət vardı, öz qavalını düzəldərdi, özü. O qavallar onun üçün çox böyük önəm təşkil edərdi və böyük şərt idi. Və özü vəfat eləyəndən sonra heç kimə qoymazdı. Əgər bir o ustad kimi cəhdliyi qavalı bağışlayardısa öz deməli müridinə, belə deyək də, ya sufiliyinə desə, yəni öz şagirdinə ustad kimi bağışlayardısa bağışlayardı. Amma özü çaldığı, ifa elədiyi qavalı sonra kimisə əlindən düşməyə qoymazdı. Onun üçün onun ruhunun demək olar ki, yarısı o qavalın özünə hopurdu. Söhbət bundadır. Bu, istədiniz, istəmədiniz, bu mif deyil, bu faktdır. Hər hansı bir bu günləri götürək ki, deyək ki, dünya miqyaslı bir oxuyanı, məsələn, Michael Jackson'ın əlcəyi satılırdı. Aha. O əlcəyin mahiyyəti nədir, qiyməti nədir? Amma ona milyardlarla pul verdilər. Niyə? Ona görə ki, belə bir deyim var, bu təkcə İslamda deyil, bu bütün bu ezoterik prinsipi əsasları ki, o şəxs ki, ona daha çox bağlıdır, onun ruhundan orada, artıq onun ruhu orada gəzir. O hər vaxt o ruh, o pay var pay, orada. Pay var orada. Bəli. Onun ruhunun hesabınadır. Və mən o bir haşiyə çıxacağım, sonra başqa şey deyəcəm. Və bu ruh da hər hansı bir qabal çalan, mən məsəl üçün bu günləri açıq deyim ki, mən Amerikaya səfəri gedəndə mən bahalı qabalımı aparmadım. Mən 25 manata buradan qabal aldım, getdim onunla. Niyə? Mənə qanı elədi o çalmağı. Amma mən onu apardım və mən orada ifa elədim. Həmin qabala az qaldılar ki, orada 25 min pul versinlər. Onun yerə yox ki, bunun taxtası nədir, heç nədir. Onun üçün orada mən ifa eləmişdim, mənim ruhum var idi və səhnədən almaq istəyirdilər məndən. Mən dedim, mən utandım, onu sata bilmədim, bağışladım. İnanırsınız? İnanıram. O insanlar məhtəl qaldılar, mən onu bağışladım ki, ona hədiyə eləyirəm. Dedim, nədən, siz bilirsiniz mənə nə boydana. Mən qorxuram, mən bunu almaq istəyirəm, mən buna xərc çəkmək istəyirəm. Dedim, yox, mən bunu sizə bağışladım. Ancaq mənim üçün mahiyyəti bir şey deyildi. Amma mənim ifa ilə, həmin o qaval bu günləri asılıbsa divardan, artıq mənim ruhum orada gəzir. Yəni, o vacib deyil ki, mənim o, kimsə evdə qaval çalan olsun və yaxud da ən azından mənim təfəkkürüm, mənim dərk etməm o ailədə kiməsə təsir göstərir, genetik olaraq kodlaşır və kodlar açılır o insanlar üçün. Birisi bu xalça məsələsi var. Niyə Azərbaycan qədim xalçaları bu gündə qiymətlidir? Hı-hı. O vaxtı xalçanı ayaq altına sarmazdılar. Divara asardılar. Ancaq divara asardılar. Yerə həsir asardılar. Yerə həsir verdi palas. Yəni bəli. Qoca nənələrin toxuduğu palas, əyri-üyrü çıxardı. Və niyə görə asardı? Niyə görə? İndi bir sual verim. Bu bəlkə bütün dinləyiciləri musiqidən xəbər olmayanı da maraqlandıracaq. Niyə həmin o xalçada hər hansı bizim kimimsə vəfat eləyəndə evin ən az adamı vəfat eləyəndə ən bahalı xalçada bürüyüb aparır qəbristanlığa və onu dəfinləyəndən sonra digər nəyi var hər şeyi atırıq, amma xalçanı gətirib yumamışdan asırıq divara. Bəli. Səbəb nədir? O xalçalarda sağlam ruhlar toxuyublar ona. Böyük aurası var və onu niyə xalçaya bükürlər, heç kim onu bilmir. Ona görə ki, o ruhlar onu bəzzatdan qoyuruyur ta qəbir evinəcən. Ona hansısa iblisani, şeytanı, nəsə onun ruhuna toxunmasın, dəyə bilməsin, girə bilməsin deyənə o xalça ilə bükürüb aparılır ora. Bu mif deyil, bu deməli qavalın özündə də. Alətin özündədir, musiqi alətinin özü canlıdır əslində. O mənim dilimlə danışır. O mənim dilimdir. Mənim danışan dilimdir. Mən oxuyaram, xoşbizə gəlməzdim, mən neynəyərəm, xoşbizə, amma mən ifa eləyərəm, öz daxilində əzbər çaldığım yox, öz daxili ruhumdan olan, gələn, süzülən ritmik prosesi, mən həmin anda ola bilər şənəm, həmin anda ola bilər mən çox qəmginəm, nikbinəm və yaxud da mənim çox belə nəyəsə qapılmışam və yaxud da izotərik nəsə mənim halım var, mən hər ifa eləyən zaman bu halların birinə düşürəm mütləq və mən o halımı danışıram sizə, nəql edirəm sizə. Və siz bugün bu verilişdə o hala düşməmək üçün də qavalı gətirmədiniz. Gətirmədim. Dediniz ki, daha çox danışın. Çox düzgün siz məni belə deyək, anladınız. Sual verdiniz, niyə gətirmədiniz, amma özünüz cavab verdiniz. Halbuki mən sizdən xahiş eləmişdim. Mahmud müəllim, Azərbaycan ritm ifaçılığında hansı məktəblər, hansı ənənələr var? Daha siz bugün qaval ifaçısınız. Əlbəttə ki, sizin də bir ustadınız olub.
Yəni sizin də bir öyrəndiyiniz məktəb olub. İndi dərvişlər var, şamanlardan danışdınız. Bunlar axı bizdən çox-çox əvvəlki əsrlərdə olub. Gəlin belə deyək, hər bir müridin mürşidi olur. Yəni ustad deyilən şey, ustad sadəcə olaraq nə isə mənə öyrədə bilər ki, bunu belə eləmək olar. Amma onun, o təzədən onu ustadın yox, mürşidin hər bir halını özündə təzən, o halı özündə dərk eləyib, o halı çıxarmaq artıq müridə, mürşiddən gəlir. Mənə də sual verəndə ki, sizin mürşidiniz kimdir? Deyirəm Allah. Mənəvi ustadlarım olub. Yəni, mən baxmışam, gəlmişam bu sənətə. Mənim evdə nənəm, anamın anası böyük qavalçalanlardan olub. Yəni, Respublikanın ən tanınmış, ən irəlidə gedən xanım qavalçalanlardan olub. Adını deyin. Bakı kəndləri daha çox tanıyan, müəyyən rayonlar da tanıyan, amma Xırda xanım. Cavadava, yəni qavalımda da bu gün onun adı həkk olunub, özünün vaxtında mənə o hədiyyə eləyib, onu o da demişdi ki... Məsələn, Bakı toylarında, qız toylarında qaval xüsusi aparıcı bir alət idi. Aparıcı alət idi və qavalçalan özü aparıcı idi. Yəni, nə xanəndə, nə qavalçalan, nə qavalçalan özü aparıcı əsas idi. Yəni, bu, hər şeyi bu həll edirdi. Bu bir tərəfi. İkinci, mənim atam həm filoloq olub. Həm ərüşünas olub, yəni fizikşünas olub, ərüşü olub, həm də gözəl nağara ifadçısı olub, filarmoniyanın neçə il Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblinin o vaxtı, deməli, bizim Əlbaba Abdullayevin zamanında 53-cü, 58-ci illər arasında oranın həmin nağraçalanlarının aparıcı nağraçalanlardan olub Rəqs Ansamblinin. Özü də çox gözəl də rəqs edib, özü də dilçi, təbii ki, artıq o özünün nədir istəyir. İstərsə, siz gözünüzü bu dünyaya açıb, Füzulini, Nəsiminin qəzəllərini işitmişsiniz. Mənim babamın nənəsi, onun nənəsi 19-cu əsrin qadın şairlərindəndir. Yəni, mən artıq onun içində böyümüşəm bu günləri, yəni o ailənin içindəyəm. Amma Azərbaycanda yeganə adamsız ki, müstəqil olaraq qaval ifaçısısınız, qəvvalsız, yəni belə deyim, dəf ifaçısısınız. Mən sizə uğurlar arzu edirəm və siz bayaq o Əlbaba Abdullayevin adını çəkdiniz, ansamblin adını çəkdiniz. Biz bugün həm də Dahi Üzeyir bəyi unutmamalıyıq. Təbii. Çünki Dahi Üzeyir Hacıbəyli qavalı xalq çalğı alətləri orkestrinin tərkibinə əsas alət kimi daxil etdi. Onun ilk not partiyasını da bəstəkarın özü yazdı və bu bir növ o sovet dönəmində bizə bu gözəl aləti unutdurmağa imkan vermədi. Bilirsiniz, Üzeyir bəy dahi şəxsiyyətdir və onun da dahili oyunda idi ki, təbii ki, Azərbaycan xalq çalğı orkestri yaradan da elə zamanında tar, kamança gətirdi sonra, balaban gətirdi sonra mütləq qaval gətirməli idi, nağara yox. Bax, niyə məhz qaval, amma nağara yox? Qaval aləti, yəni dəf aləti ruhi, ilahi bir musiqinin alətidir ifası üçün. Muğam özü ruhi və ilahi musiqinin süzüngəcindən gəlib çıxır və o alətlərin də əsasına deməli gətirib çıxardırdı. Nağara sonra niyə görə əlavə olundu? Təbii ki, alətlər çoxalırdı, səsdən, qavalın səsi az gəldiyindən artıq orada nağaralar da əlavə olunurdu. Deməli, burada dinləyici sualları var, amma hərçənd ki, verilişimizi yekunlaşdırmalıyıq. Mən sualları sizə qısaca olaraq deyim, dinləyicilərimizin xətrinə dəyməyək. Deməli, oğlumun, yox, qızımın 10 yaşı var, onu sizin yanınıza gətirsəm, öyrədərsizmi bu sənətin sirlərini? Görürsünüz, artıq maraq yarandı. Təbii ki, öyrədərəm, amma 10 yaş hələ, o belə deyək də, çox kiçik yaşdır. İnşallah ki, imkan olarsa sonra gətirər. Amma mən belə bir şey deyim, mən həmişə musiqiçilərə irad tuturam, deyəndə ki, siz nə öyrədirsiniz? Siz mən muğam öyrədirəm. Nə öyrədirsən? Mən muğamın sirlərini öyrədirəm. Biz sir olan şeyi heç vaxt öyrədə bilmərik. Yəni, sirdirsə bizim üçün də sirdir. Deməli, bir sual da var. Deyir ki, qavaldan zınqrov asılır bəzən, zınqrovların olması. Bunlar deyir, olmalıdırmı? Bu nəyə ehtiva edir? Mən bayaq dedim ki, müəyyən ifaçılar var ki, ifasında nəsə axtarır, tapır, istəyir ki, ifasında bu səsləndirsin və onun çatışmayan cəhətdə olanda nəsə ona əlavələr edirlər, asırlar. Amma qaval aləti yalnız-yalnız dəri, sağanaq və halqalardan, yəni, bürünc halqalardan və yaxud da gümüş də çox olmaz, ona ki, mis də çox olmaz, səsi daha çox çıxır. Yəni, bürünc olmalıdır ki, onun boğuq səsi olmalıdır, əlavə xışıltı var. Yəni, musiqi aləti o vaxtı ilahidir ki, onun səsində xışıltı var. Kamançanın fikir verirsiniz, ilahi səsi var. Eyni skripkanı, eyni yayla çəkirsən, skripka qışqırır, amma kamança isə nə edir?
insan səsinə bənzəyir. Elə ki insanın boğazından gələn o havanın, o xırıltının belə deyək, məxməri bir səs verir. Bunlar hamısı şərtdir musiqi alətində. Ney alətinə qulaq asanda tütəklə fleytanın arasında görürsüz, ney daha çox nəfəsin o məxmərliyini göstərir. Yəni insanın daxilindən gələn səsi gözəlləşdirir, əlavə effekt verir. Ona görə də biz fikir versək, bütün dini söhbətlər, dini mövzuları müşayiət edən musiqi aləti məhz nə idi? Mən tamaşaçılarım üçün saatlarla oturub, istər muğamından, istər onun ritmik ifalarından, istər izoterikadan, istər müəyyən, yəni hər bir şeydən anlada bilərəm, danışa bilərəm. Amma əfsuslar olsun ki, vaxt zaman elə bizim ritmik ölçümüz, yəni musiqimizin sonluğuna gəlib çıxırır, yəni əsər bitir. Bitir. Amma mən belə gördüm ki, bu mövzuların davamı olacaq və biz sizi hələ çox dəvət edəcəyik bu studiyamıza. Mən bir ilahədən də deyim, yəni bizim bu günləri çox şəxslərimiz, mən istəməzdim o barədə tənqidi yanaşım, amma olan şeydir ki, deyirlər musiqi haramdır, amma Peyğəmbər sallallahu əleyhi və səlləmin iki hədisi var, onlardan birini deyəcəm. Deyir ki, kəbin kəsdirərkən məsciddə kəsdirin. İki növ cavanın kəbinini məsciddə kəsin və orada qavallarla çalın. Gözəl. Təşəkkür edirəm sizə, buyurun. Mahmud müəllim. Çox minnətdaram. Bugün bir çox maraqlı faktları sizdən öyrəndik. Sizə uğurlar arzu edirəm, Mahmud müəllim. Əziz dinləyicilər, növbəti verilişlərdə görüşmək ümidi və arzusuyla sizdən ayrılırıq. Sağ olun, salamat qalın. 90 FM.